Bugün buraxılış sınıf şagirdləri imtihan verib. Dövlət İmtihan Mərkəzinin təşkil etdiyi proses sərt karantin rejimi tətbiq edilən Gəncədə də reallaşıb və 888 nəfər abituriyent imtihan verib. Bu abituriyentlər ümumi orta təhsil bazasından orta ixtisas təhsili müəssisələrinə sənəd verənlər Kəpəz rayon sakinləri olub. Birinci və beşinci qruplar üzrə ali təhsil müəssisələrinə və tam orta təhsil müəssisələrinə sənəd verən abituriyentlər birinci mərhələ imtihanı veriblər. 4 binada reallaşan imtihanın idarə olunması üçün 11 imtihan rəhbəri 94 zal nəzarətçisi cəlb olunub. Bundan əlavə imtihan iştirakçılarının sayının sosial məsafə prinsipinə uyğun şəkildə tənzimlənməsi, imtihan heyətinin müvafiq qoruyucu vasitələrlə təmin olunması da həyata keçirilib. Növbəti imtihan sabah 6 binada Gəncənin Nizami rayonunda qeydiyyatda olanlar üçün reallaşacaq. İçəridə normal idi, məsafə var idi, 2 metrdir. Yaxşı idi, yüksək səviyyədə idi hər şey. Suallar biraz, güclüydü də suallar. Hamısından öhdəsinə gəlməyə bacardım, o güclü fənlərdən, amma biraz çətin idi, yəni mənə görə. Düşünürəm ki, nəticəm normal olacaq. Ən çətin riyaziyyat idi, hamısı açıq tipli idi. O bilsələ də normal idi suallar, Azərbaycan dilində ingilisdir. Nəzarətçi də yaxşı idi, köçülməzə də yox idi, hamı maska taxmışdı. Yevlaxda da buraxılış imtihanı keçirilib, saat 11-də başlayan imtihan 14-də qədər davam edib. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtihan iştirakçıları üçün binaya müxtəlif daxil olma vaxtları müəyyən edilib. Koronavirus infeksiyası ilə əlaqədar şagirdlər imtihana buraxılmazdan əvvəl hərarətləri ölçülüb və xüsusi məhlullarla əlləri dezinfeksiya olunub. İştirakçılar imtihan zallarına qoruyucu maskalarla daxil olublar. İmtihanda şagirdlərə ötən il olduğu kimi Azərbaycan dili fənnindən 30, riyaziyyat fənnindən 25 və xarici dil fənnindən 30 olmaqla ümumilikdə 85 tapşırıq təqdim olunub. İmtihan zamanı heç bir qayda pozuntusu qeydə alınmayıb. Bu arada Dövlət İmtihan Mərkəzinin məlumatına əsasən ölkə üzrə 3 nəfərin bədən hərarəti yüksək olduğu üçün təcili tibbi yardım üzrə həkimin rəyinə uyğun olaraq imtihana buraxılmayıblar. 2 nəfərdə isə mobil telefon aşkarlandığı üçün imtihandan xaric olunub.